2026-cı ildə karyerada böyük yüksəliş gözlənilən bürclər bunlardır. Qoç, yeni başlanğıclar, rəhbər vəzifələr və maddi qazanc baxımından çox uğurlu il olacaq. Enerjiniz və liderlik qabiliyyətiniz sayəsində adınızı önə çıxara bilərsiniz. Məsləhət, cəsarətli addımlar atın, riskdən qorxmayın. Əkizlər, tanınmaq, iş sahəsində yenidən formalaşmaq və daha yüksək mövqeyə gəlmək şansı var. 2026 sizə həm çeviklik, həm də yeni imkanlar gətirəcək. Məsləhət, özünüzü ifadə etməkdən çəkinməyin, ideyalarınızı açıq paylaşın. Oxatan, karyerada genişlənmə, yeni layihələr və xarici əlaqələr bu bürc üçün ön planda olacaq. Uğur uzaqda deyil, sadəcə istiqaməti düzgün seçmək lazımdır. Məsləhət, macəra ruhunuzu qoruyun, amma planlı hərəkət edin. İstəsən, sənin bürcün üçün ayrıca 2026 karyera proqnozu da yaza bilərəm. İstəyirsən yazım,